Salam, Real İntervyu efirdədir. 44 günlük vətən müharibəsi Azərbaycan xalqının həyatında hələ çox böyük izlər buraxacaq. İlk növbədə bu müharibə bütün dünyaya xalqımızın həmrəylik və birlik modelini nümayiş etdirmiş oldu. Və şübhəsiz ki, ümumiyyətlə qələbələrin təminatında güclü şəxsiyyətin, qətiyyətli liderin olması vacib şərtdir. Azərbaycan Silahlı Qüvvələrinin Ali Baş Komandanı İlham Əliyev həm siyasi, həm də hərbi müstəvidə bu birliyi, bu həmrəliyi nümayiş etdirdi. Və əslində bu həm də dünyaya liderlik keyfiyyətlərinin yeni xüsusiyyətlərini, yeni istiqamətlərini açmaq idi və bunu da dünyanın müxtəlif siyasi şərhçiləri, tarixçiləri araşdırmaqda, müzakirə etməkdə davam edirlər. Hazırda biz İrlandiyanın Belfast şəhərinə bağlanmışıq və bizim həmsöhbətimiz tanınmış tarixçi, politoloq Patrick Olşdur. Sir, hello. Salam, gün ortanız xeyir. Thank you so much. Sir, hər vaxtınız xeyir. İlk növbədə biz Azərbaycanın böyük qələbəsində Azərbaycan xalqı və Prezident İlham Əliyevin rolu barədə gəlin danışaq. Amma bu şərhi gəlin Cənubi Qafqaz miqyasında aparaq. As leader in South Caucasus region, please. Okay, well, you know, President Aliyev would have had... Prezident İlham Əliyevin Azərbaycanın qələbəsində böyük rolu var. İlham Əliyev Qarabağ və ətraf ərazilər üzərində Azərbaycanın hüququnu bərpa etdi. Məsələyə nəzər yetirdikdə görürük ki, müharibə təkcə döyüş meydanında başlayıb bitmir. Müharibədən uzun müddət əvvəl Cənab Əliyev ehtiyatlı diplomatiya xətti izləyirdi. Hansı ki, bu müharibədə vacib ünsürlərdən biri idi. Digər tərəfdən isə Türkiyə ilə, Prezident Ərdoğanla yaxşı əlaqələr var. Müharibədən əvvəl baş verən hərbi təlimlər Azərbaycan ordusunun uğuru üçün vacib idi. Türkiyədən bu işdə böyük təcrübə əldə olundu. Baş qərargahlar arasında əməkdaşlığı da vacib məsələ kimi göstərmək olar. Bu işin diplomatik tərəfi idi. Prezident İlham Əliyevi səhnə arxasında gördüyü bütün işlərə görə təbrik etmək lazımdır. İkincisi, Prezident İlham Əliyevin müdrik silah sözləşmələrini qeyd etmək olar. Türkiyə və İsraildən əldə olunan drone texnologiyası döyüş meydanında böyük fərq yaratdı. Ermənilər təəccüb içində qalmışdılar. Drone texnologiyaları Azərbaycan hərbiçilərinin həyatını xilas elədi. Çünki Qarabağa hücum etmək olduqca çətin bir tapşırıq idi. Drone texnologiyaları isə daha az itki ilə qələbəyə şərait yaratdı. Üçüncüsü, strategiyalar müharibədə çox vacibdir. Azərbaycanın silahlı qüvvələri Prezident İlham Əliyevin nəzarətində çox faydalı bir strategiya seçmişdi. Strategiya, mən anladığım qədərilə ermənilərin hücum edə biləcəyi şimal-şərq cəbhəsini qorumaq, İran sərhədləri boyu irəliləyərək cənub bölgələrinin əksəriyyətini tutduqdan sonra şimal-qərbə, Şuşaya doğru hərəkət etməyə idi. Ona görə müharibədə bu strategiya vacib idi və uğurlu oldu. Strategiya çərçivəsində baş verə biləcək hər cür hadisələr nəzərə alınmışdı. Prezident İlham Əliyevin üstün gəldiyi digər sfera informasiya müharibəsi idi. Onun beynəlxalq mediyaya verdiyi bir neçə müsahibəni izləmişəm. Diqqət çəkən məqamlardan biri onun mükəmməl ingilis dili biliyinə malik olmasıdır. O, Azərbaycanın davasını mükəmməl şəkildə izah edirdi. Bu, BBC və onun kimi digər qərb təşkilatları üzərində böyük təəssürat yaratdı. O, bu sferada çox yoxsul olan Paşinyanı həddən artıq üstələmişdi. Prezident İlham Əliyev beynəlxalq mediyada Azərbaycanın davasını çox gözəl izah elədi. Bu çox vacib idi. O, bu sahədə də çox gözəl iş gördü. Təkcə bu deyil. Müharibəni başa çatdırmaq da vacib məqamlardan biri idi. Müəyyən mərhələdə Azərbaycan Şuşadan şimala davam edib etməmək barədə qərar qəbul etməli idi. Düşünürəm ki, Prezident İlham Əliyev doğru qərar qəbul etdi və qarşı tərəfə danışıqlar masası şansı verdi. Bununla ölə biləcək insanların sayını minimuma indirdi. Çünki əgər Azərbaycan Ermənistanın əsas məskunlaşma qəsəbələrini, Şuşanın şimalını tabe etməyə cəhd göstərsəydi, bu onun üçün ağır və acı bir tapşırıq olardı. Prezident Putinlə atəşkəs məsələsində görülən iş müharibənin təkcə Azərbaycan silahlı qüvvələrinin fəaliyyəti ilə deyil, eyni zamanda diplomatik sferada qələbə ilə başa çatmasına gətirib çıxardı. Bu müharibənin son dərəcə uğurlu nəticəsi idi. O mənada ki, Azərbaycan növbəti mərhələdə öz resurslarına qənaət edə və ərazilərin bərpasında istifadə etmək imkanını özündə saxladı. Bu, gələcək 10 və ya 20 ilin vacib layihəsi olacaq. Ona görə düşünürəm ki, bu Prezident İlham Əliyev tərəfindən müharibənin sonunda qəbul edilən vacib qərar idi. O, təkcə Azərbaycanlıların yox, eyni zamanda çox sayda erməni əsgərinin həyatını xilas etdi. Bu isə regionda sülhə nail olmaq üçün ehtimal yaratdı.
Prezident İlham Əliyev müharibənin bütün aspektləri baxımından əldə etdiyi uğurlarına görə təbrik edilməlidir. Bu, nümunəvi bir kampaniya idi və mümkün ola biləcək ən yaxşı sonluqla başa çatdırıldı. Ümumiyyətlə, İlham Əliyevin bu proseslərdə həm Azərbaycanda, həm də ümumiyyətlə Cənubi Qafqazda lider kimi şərtləndirən hansı amillər oldu? Nələri müşahidə etdiniz? Bir lider kimi, bütün aspektlər, siyasət və hərb bir-biri ilə bağlıdır. Bir dövlət başçısının rolu bunları həmişə görə bilməkdir. Müharibəni təkcə generallar, əsgərlər başlatmırlar. Onun siyasi aspektləri də var. Və siyasət müharibənin əsas aspektidir. Çünki bütün müharibələr müəyyən siyasi səbəblərə görə baş verir. Burada isə məlum səbəb işğal olunmuş torpaqların geri qaytarılması və Azərbaycanın 30 il sonra həmin torpaqlar üzərində öz suverenliyini təmin etməsi idi. Prezidentin rolu məhz bundan ibarətdir. Prezident dövlətin hərbi qüvvələrini idarə edən baş direktordur. Eyni zamanda müharibədə uğurlu nəticə əldə etmək üçün aparılan diplomatik fəaliyyətə görə məsuliyyət daşıyır. Prezident İlham Əliyevin performansını baş nazir Paşinyanın gördüyü işlə müqayisə etsək, həqiqətən də fərqi müharibənin nəyə görə qazanıldığını görərik. Ona görə dövlət başçısı Prezident İlham Əliyev bu münaqişənin uğurlu həllində əsaslı rol oynadı. Cənab Oğuz, İlham Əliyevin qoşulmama hərəkatının sədri kimi onun fəaliyyətini şərtləndirən amillər barədə istərdim danışaq. In this organization as chairman. Qoşulmama hərəkatı bu gün çox vacib rola malikdir. Məlum olduğu kimi çox sayda ölkə güc bloklarına üzv deyil. Bu cür təşkilatlar əsas bloklar arasında işləyə biləcək Azərbaycan kimi ölkə axtarışındadırlar. Elə bir ölkə ki, misal üçün ölkələrin geosiyasi münaqişələrdə tərəf olması deyil, bir-biri ilə əməkdaşlıq edə bilməsi üçün zəmin yaratsın. Qoşulmama hərəkatı bu baxımdan çox vacibdir. Azərbaycan da regionda sülh quruculuğu istiqamətində burada vacib rol oynaya bilər. Görünür, Azərbaycan digər müxtəlif ölkələri, misal üçün Rusiyanı, Türkiyəni, İranı, Ermənistanı bir araya gətirəcək. Bütün bunlar qoşulmama hərəkatına üzv olmağın tərkib hissəsidir. Bu dünyanın digər regionlarına ilham qaynağı olur ki, onlar münaqişələri həll eləmək üçün müəyyən vəziyyət yaratsınlar. Bu, Azərbaycan üçün vacib roldur. Azərbaycan həqiqətən də müstəqil ölkədir. Müstəqilliyin bir çox mənfəəti də müharibədə özünü göstərdi. Azərbaycan bütün tərəflərə dost ola biləcəyini göstərdi. Ermənistan tamamilə asılıdır. Azərbaycanın isə Rusiya, Türkiyə və Qərblə yaxşı əlaqələri var. Qoşulma mərəkatında olmaq çox vacibdir. Bu mövqədə olmağın faydaları böyükdür. There are great benefits from having this position. Cənab Oğuz, təşəkkür edirik. Bizim həm söhbətimiz İrlandiyanın Belfast şəhərindən tanınmış politoloq, tarixçi Patrick Oğuz idi. Salamat qalın.